Halana gahdar var, rayim halana gahdar var. Kədəh gözlərimin yaşın silana gahdar var. Не знаешь, да вот и я не знаю. Senin için şeytanın ayağına bile giderim. Ben çeken o demleri bir tutma gönlümde. Ne olar bir beni dinle. Öyle şeydi ki sevgilim seninle. Məhcid Allah'ın evidir. Hansısa boynu yolmuş məmur olsun. Kim olur olsun. Gəlib məhsinin içinə hökm eləyən mən. Rövşən Lənkəranski heç vaxt özünü self eləməzdi. Qıraqdan çəkib qoyardılar. Rövşən Lənkəranskinin saçın xüsusiyyəti başqa deyildi. Oğru aləmə hara, oğru hara, self eləyib qoymaq hara, o oğru yaratmaq bir şeydir. Yox, söhbət ondan yaşdım mənlə, baş Dostlar ki dost yolunda gider ona, söz verdi sıfastır ona bir kelime.